Padıqanın da bıraqsa da Maysveyda sarı xoruz durmamış bizi də bərdirlər. Hə, zəhləsizdir. Hələ dünən gecədə mıddaşmışıq, indi cəhvəl sinəxizləyə gedək, sonra supağını verələk. Vax, vax, qarnım sıyrildi. Hangule, yağa düşüb sən düşdü veysə? Hə, ibi gecək şama aş vermişdi, reyləbi noxuda pişməmişdi. O aşdan biz dişmişik da. İbi sən 4 ildi birdəsən, adət eyibsən. Durun gedək supağını, yaxçı görək. Bugün ne acaba bar giymek verdin? Ne bileyim ama ben acı bak yok işte. Haan dişlazı bak kutlalıyız yumurta asalı sapla bileceğim. Bir ihtiyam var işte 4 ilde sen burada bal giymek yememiştin biz yedik. Biz dindi cep yağda sizden yokuz. Jeton kutulu. Onda aşpazı ele vırram aşpazxana restoran İtalya yerler. İzafayı yersen da. Ben 4 ilde izafı hizmet eyrem da kanari. Bizden deme. Kuli kuli haracı. İbi ben İtalya'ya geze yiyemem. Cezahannem oldu arkadaşlar.